Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Yarışmamızı bugün Cənub bölgəmizin füsünkar diyarı Lənkəranın gəncləri davam etdirir. Gözəl yurdumuzun intellektualları Azərbaycan haqqında bilikləri ilə silahlanıb, qarşımıza çıxmağa hazırdırlar. Amma əziz gənclər, bilin ki, bilik heç də asan olmur. Və bizim yarışmamızda sizdən diqqət, çeviklik, eyni zamanda təmkin tələb olunur. Yanlış cavab verməmək üçün tələsməyin, amma gecikməyin də. Nəysə, mən sizi həyəcanlandırmaq istəmirəm və dərhal sizinlə tanışlığa keçmək istəyirəm. Beləliklə, tanışlıq. Ramal Ağazadə. Famil Məmmədov. Fəhmin Mehdizadə. Sadiq Qurbanov. İskəndər Məmmədli. Məhəmməd Məmmədzadə. Cavidan Cəfərov. İlqar Məmmədzadə, Dirqəm Axunzadə və İmran Babazadə. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, oyunumuza keçid almadan əvvəl bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Bildiyiniz kimi, mən Azərbaycanlıya Milli Bilik yarışmasının televiziya layihəsi ilə yanaşı onlayn versiyası da mövcuddur. 2013-cü ildə ümummilli liderimiz Heydər Əliyevin 90 illik yübiley münasibəti ilə biz bu layihənin onlayn versiyasını yaratdıq. Həmin il oyuna 100 minlərlə insan qoşuldu, uğur qazandı, hədiyələr qazandı və bu 5 il ərzində də oyuna daxil olanların sayı gün bə gün artırdı. Bu il ümummilli liderimizin 95 illik yübiley münasibəti ilə biz Mən Azərbaycanlıyam Milli Bilik yarışmasının onlayn versiyasını yenilədik. Yeni sual bazası ilə artıq oyunumuz sizin ixtiyarınızdadır. Hal-hazırda ekranda gördüyünüz ünvana daxil olursunuz, proqramı yükləyirsiniz ya da App Store-dan və Play Market-dən öz smartfonlarınıza lazım olan proqramını yükləyirsiniz və oyunumuza qoşulursunuz. Onu da nəzərinizə çatdıraq ki, doğrudur, bu il hədiyələrimiz yoxdur, amma məncə bilik insan üçün ən böyük hədiyyədir. İndi isə əziz intellektuallarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Və oyun zamanı, oyun əsnasında hər turun şərtləri haqqında sizə məlumat verəcəm təbii ki, amma ilk olaraq seçim turumuzun qaydaları ilə sizi tanış eləmək istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Elə isə diqqətli olun, seçim sualı. Bugünkü yarışmamızda bütün seçim sualları Lənkərana həsr olunub. Sual belədir. Lənkəran şəhər 1 nömrəli uşaq musiqi məktəbi kimin adını daşıyır? Vaxt getdi. Famil Məmmədov birinci oldu. Famil, buyurun cavabınız mikrofona. Cəfər Cabarlı. Cəfər Cabarlı deyirsiniz. Və Lənkəran şəhər 1 nömrəli uşaq musiqi məktəbi Cəfər Cabarlının adını daşıyır. Düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın birinci iştirakçısı Famil Məmmədovdur. Famil, buyurun. Famil, xoş gördük. Necəsiniz? Sağ olun. Sizə uğurlar arzulayırıq və gəlin ilk öncə sizinlə tanış olaq, buyurun. Məmmədov Famil, Lənkəran şəhərində yaşayıram. Lənkəran Dövlət Üniversitesini bitirmişəm. Hal-hazırda Lənkəranda təhsil mərkəzində çalışıram. Hobbilərim çox genişdir, yəni sayılası qədər deyil. Ən əsas? Ən əsas futbol oynamağı və futbol azərkeşli etməyi sevirəm. Baxdığım və azərkeşli etdiyim klub Arsenaldır. Yaxşı klubdur, yaxşı komandadır. Famil, biz oyun turundayıq və oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzumuz var, 5 mövzu. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyat və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Çətlər aydındırsa, gəlin keçə mövzu seçiminə, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Famil tarix və etnografiyanı seçdi və biz Famillə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. 10-cu əsrdə Zəncandan Dərbəndə qədər qərbdə Ani və Dəbil, şərqdə Xəzər dənizinədək uzanan bütün Azərbaycan torpaqları hansı dövlətin ərazisinə birləşdirildi? Vaxt getdi. Sual var qabaq, monitorda var sual.
Zəncandan Dərbəndə qədər. Buyurun. 10-cu əsrdən söhbət gedir. Mənim fikrimcə rəvadilər. Rəvadilər. Sizin köməyiniz də var. Səlarilər. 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 Kömək götürmürsünüz. Yox? Xeyr. Qəbul eləyim cavabını? Bəli. Qəbul elədim. Famil, 10-cu əsrdə Zəncandan Dərbəndə qədər qərbdə ani və təbil, şərqdə Xəzər dənizinə dək uzanan bütün Azərbaycan torpaqları Sacilər dövlətinin ərazisinə birləşdirildi. Sacilər. Niyə kömək götürmədiniz? Mən axı sizə israr elədim və iki dəfə təklif elədim ki, kömək götürün. Niyə götürmədiniz? Təəssüf. Sacilər dövləti. Çox təəssüf, Amin. Çox təəssüf. Mən köməyi təklif eləyəndə köməkdən istifadə eləmək lazımdır. Çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. İki dəfə Sovet İttifaqı qəhrəmanı olan bu şəxs Lənkəran şəhərində anadan olmuşdu. Lənkəranda ev muzeyi fəaliyyət göstərən bu şəxs kimdir? Vaxt getdi. Dilqəm Axunzadə. Dilqəm, buyurun cavabınız. Mənim fikrimcə Həzə Aslanov. Bəli, bu Həzə Aslanovdur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Dilqəm Axunzadədir. Dilqəm, buyurun. Dilqəm, xoş gördük. Necəsiz? Uğurlar arzulayırıq sizə və özünüzü təqdim edeyim. Mən Dilqəm Axunzadə, 2001-ci ildə Lənkəran şəhərində anadan olmuşam. 2007-ci ildə Lənkəran şəhər 10 saylı tam orta məktəbin ilk sinifinə daxil olmuşam. Hazırda mən məktəbin 11-ci sinif şagirdiyim. Boş vaxtlarımda dedektiv əsərlər oxumağa və futbola baxmağa başlayıram. Dedektiv əsərlər oxumağa hansı müəlliflərin? Əsasən Çingiz Abdullay. Çingiz Abdullay. Dilqəm. Oyun turumuzun şərtləri ilə tanışsınız. Yəqin ki, 5 mövzumuz var. Buyurun, seçə bilərsiniz. Dil və ədəbiyyatla başlayalım. Dil və ədəbiyyat. Dilqəm dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Birinci sual. Yasəmən paltarını yuyub kolların üstünə sərdi ki, qurusun. Bu nümunə tabili mürəkkəb cümlənin hansı növündədir? Vaxt geçsin. Vaxt getdi. Suallarda. Yasəmən paltarını yuyub, kolların üstünə sərdi ki, qursun. Tabi ilə mürəkkəb cümlədi, hansı növündədir bu? Vaxt getdi. Buyurun. Mənim fikrimcə bu, məqsəd. Budaq, tabi ilə mürəkkəb, məqsəd budaq cümləsi. Məqsəd budaq cümləsi deyirsiniz. Tamamilə doğrudur. Növbəti sual. Bəzi dialektlərimizdə işlənən faraş sözünün ədəbi dilimizdə qarşılığı hansı sözdür? Faraş. Vaxt getdi. Yəni, faraş sözü nə demək? Siz bunu coğrafiyada bitirmişsiniz. Üçüncü qrup. Vaxt bitdi, Dilqəm. Versiyanız var? Kömək götür. Kömək götürürsünüz. Biz müraciət edirik zala, auditoriyamıza. Bəzi dialektlərimizdə işlənən faraş sözünün ədəbi dilimizdə qarşılığı hansı sözdür? Qubaxtı rayon Kərəm Mirzəyevadına xanlıq kənd Pisali Tamorta Məktəb. Cavabı Nevət, mənim fikrimcə bu tez yetişən. Tez yetişən, belə bir versiya səsləndi. Və? Qəbul edir. Qəbul edirsiniz. Düz edirsiniz ki, qəbul edirsiniz, çünki faraş sözünün ədəbi dilimizdə qarşılığı tez yetişən sözüdür. Təşəkkür edirik, düzdür. Və üçüncü sual. Sual belədir. Kərpiç kəsənin nağılı Nizami Gəncəvinin hansı əsərinə aid hekayədir? Vaxt getməsin. Sirlər xəzinəsi. Sirlər xəzinəsi. Düzdür.
Sirlər tərcüməsi. Beləliklə dil və ədəbiyyat mövzusunu bitirdiniz və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Dilqəm tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Soruşmadım sizdən, Dilqəm, siz hara hazırlaşırsınız? Mən hüquq ixtisas. Hüquqşünaslığa. Sual belədir. Eramızın ilk əsrlərindən başlayaraq, su dəyirmanlarından istifadə edən dövlət hansıdır? Bax, keçməsin, Albaniya. Tamamilə doğrudur, Albaniya. Növbəti sual. Qazandığı parlaq qələbələrə və ədalətli olduğuna görə hansı hökmdara mənası dinin günəşi olan ləqəb verilmişdir? Vaxt getdi. Dinin günəşi. Siz bu sözü ərəbcə tərcümə eləsəz, edə bilsəz, həmin hökmdarın adı çıxır. Vaxt bitdi, Dilqəm. Versiyanız var? Xeyr, kömək götürür. Kömək götürür. Soruşaq zaldan. Mənim fikrimcə bu, Atabəy Şəmsəddin Eldəniz. Şəmsəddin Eldəniz söylənildi. Atabəy Şəmsəddin Eldəniz deyiblər. Qəbul edirsiniz. Dilqəm, ərəb dilində günəş nə deməkdir? Şəms. Şəms. Dinin, din nədir? Elə dindir. Dinin günəşi. Şəms, əd, din. Siz hüquqşünas olmaq istəyirsiniz. Bəli. Əslində, bu deduksiya qabiliyyəti sizdə güclü olmalıdır. Məntiqlə siz onu tapmalıydınız ki, Şəmsəddini tapsaydınız, onun Şəmsəddin Eldəniz olduğunu da deyəcəkdir. Şəmsəddin Eldəniz dinin günəşi. Düzdür. Çox sağ olun. Dilqəm, onu da deyim ki, sizin artıq köməyiniz yoxdur və növbəti suallara özünüz cavab verməli olacaqsınız. Və növbəti üçüncü sual tarix və etnografiyadan. Fətəli xan 1759-cu ildə Dərbənd üzərinə yürüş edərək 2 aylıq döyüşlərdən sonra şəhəri ələ keçirdi. Şəhərin mühafizəsi Fətəli xanın arvadına tapşırıldı. Bəs bu xanım kim idi? Bax, getməsin, Tuti Bikə. Tuti Bikə. Tamamilə doğrudur. Tarix və etnografiya da bitdi və üçüncü mövzu. Ümumilik. Ümumi. Dilqəm ümumi mövzunu seçdi. Biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Xalq arasında yayılmış məşhur bir deyimə görə, bu şəhərdə körpələr bələkdə belə muğam üstə ağlarlar. Bu hansı şəhərimizdir? Vaxt kəs. Vaxt getdi. Yəni, bu şəhərdə muğam çox yayılıb. Görkəmli muğam ustalarımız. Dilqəm, xəritəyə baxırsınız. Amma xəritədə sizin üçün İpucu yoxdur məncə. Buyurun, cavabınız. Mənim fikrimcə Şuşa şəhər. Şuşadır sizin fikrinizcə. Bu, Şuşa şəhəridir, düzdür. Xan Şuşinski, Bülbül, Cəbbar Qaryağdıoğlu, yəni bir çox muğam ustalarımız məhz Şuşadan idilər. Növbəti sual. Azərbaycanda zaman-zaman altın küpə, güşvarə və digər adlarla məlum olan zinət əşyası hansıdır? Vaxt getdi. Tana. Bəzi bölgələrdə ona tana da deyil. Tana. Zinət əşyası. Vaxt bitdi. Buyurun, Dilqəm. Fikrimizə sırğa. Sırğa. Bu sırğadır. Bəli. Dilqəm, biz yaxınlaşdıq, gəlib çatdıq 9-cu suala. Sonuncu sualdır oyun turumuzun.
9-cu sual. Bu qədim Azərbaycan oyununu at belində oynayırlar. Dünyada oynanılan polo oyunu da bu qədim oyunumuzu xatırladır. Bu hansı oyundur? Bax, getməsin. Buyurun. Çövkən məncə. Çövkən sizdir. Özünüz çövkən oynamışsınız nə vaxtsın? Xeyr. Xeyr. Baxmış. Polonu bəz. Dünyada oynanılan polo oyunu bizim qədim çövkən oyunumuzu xatırladır. Bəli. Dilqəm, təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Dilqəm, finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Lənkəran şəhərindən olan bu folklor xalq mahnı və rəqs kollektivi 1989-cu ildə yaradılmışdı. Əvvəllər 6 bacıdan ibarət olan kollektivdə illər keçdikcə bəzi bacılar dünyasına dəyişdiyi üçün kollektivə ailənin digər üzvləri cəlb olunmuşdu. Haqqında danışdığımız bu folklor xalq mahnı və rəqs kollektivi necə adlanır? Vaxt getdi. Məhəmməd Məmmədzadə. Buyurun, Məhəmməd. Nənələr folklor qrupu. Nənələr, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Məhəmməd Məmmədzadədir. Buyurun. Məhəmməd, uğurlar sizə. Xoş gördük və buyurun, özünüz haqqında məlumat. Mən Məmməzadə Məhəmməd, 2003-cü ildə Lənkəran şəhərində anadan olmuşam. 2009-cu ildə 5 salı məktəbin 1-ci sinifinə getmişəm və hal-hazırda da həmin məktəbin 9-cu sinifində təhsil alıram. Boş vaxtlarımda daha çox futbol izləməyi və kompüter proqramları ilə maraqlanmağı xoşlayıram. 9-cu sinif şagirdisiniz. Bəlkə də tezdir onu sizdən soruşmaq, amma soruşum, siz müəyyənləşdirdiniz özünüz üçün hansı ixtisasla? Mühasib. İkinci qrup. Bəli. İqtisadiyyə. Aydındır. Sizə uğurlar arzulayırıq. Hələ neçə il var qarşınızda? Yəni, siz yaxşı bütün biliklərinizi təkmilləşdirib qəbul imtahanlarında iştirak edə bilərsiniz. Uğurlar sizə arzulayırıq və Məhəmməd, gəlin, mövzu seçiminə keçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Məhəmməd dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Dağlıq, dağdakı, dağlar. Bu sözlərdən hansı digərləri ilə eyni köklü deyil? Vaxt getdi. Dağlıq, dağdakı, dağlar. Vaxt bitdi, Məhəmməd. Buyurun, cavabınız. Mənim fikrimcə bu, dağlar. Dağlar. Niyə? Dağlar. Niyə dağlar? Şəkilçi görə, məncə. Şəkilçi quruluşuna görə. Şəkilçi quruluşuna görə? Quruluşuna görə? Şəkilçinin quruluşu nədir burada? Dağlıq, dağlı, yəni kök olaraq, dağdakı dağlar. Yəni, dağlar deyirsiniz. Təhlil eləsək, biz görərik ki, lar qramatik şəkilçidir. Yəni, yeni söz yaranmayıb. Cavabınız düzdür, dağlar. Növbəti sual. Ana dilində danışmaq böyük mədəniyyətdir. Nümunədə mübtəda nə ilə ifadə olunmuşdur? Vaxt getdi. Məstər tərkibi. Necə? Məstər tərkibi. Məstər tərkibi. Tamamilə doğrudur. Sual belədir. Qara Dastan şeirlər toplusunun müəllifi kimdir? Vaxt getdi. Qara Dastan. Mühacir.
müvacirətdə vəfat edən Vaxt bitdi, Məhəmməd. Qara Dastan şeirlər toplusunun müəllifi. Köməyiniz də var. Köməkdən istifadə edirsiniz. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti birinci kurs. Mənim fikrimcə bu, almas ildirimdir. Orxanın fikrincə bu, almas ildirimdir. Qəbul edir. Qəbul edir. Məhəmməd, bundan sonra bilin ki, Qara Dastan şeirlər toplusunun müəllifi almas ildirimdir. Düzdür. Dil və ədəbiyyatı bitirdiniz və Məhəmməd, növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Məhəmməd tarix və etnografiyanı seçdi və biz Məhəmmədlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belə tarix və etnografiyanın sualı belədir. Toxuculuq və saxsı qablar istehsalının yarandığı dövr hansıdır? Vaxt getdi. Toxuculuq və saxsı qablar istehsalının yarandığı dövr. Yəni, toxuculuq və saxsı qabların istehsalı bu dövrdə yaranıb. Buyurun. Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirsiniz. Kim? Siz? Mənim fikrimcə bu neolit dövrdür, neolit inqilabından sonra. Neolit dövrü deyildi. Qəbul edirəm. Qəbul edirsiniz. Bəs özünüz... Özünüzdə bu barədə məlumat yox idi ki, bu neolit dövrüdür. Var idi. Yadınızdan çıxdı. Bəli, bu neolitdir, düzdür. Çox sağ olun. Məhəmməd, təəssüflər olsun ki, köməyiniz qalmadı. Və növbəti sual tarix və etnografiyada. Tarixdə ilk dəfə yadelli işğalçılara qarşı mübarizədə qırmızı bayraq qaldırmış hərəkat hansıdır? Vaxt geçsin. Vaxt getdi. Əslində, bu da çox asan sualdır. Sizə asan suallar düşür, amma nədən siz cavab verə bilmirsiniz, yadınıza sala bilmirsiniz. Tarixdə ilk dəfə yadelli işğalçılara qarşı mübarizədə qırmızı bayraq qaldırmış hərəkat. Vaxt bitdi. Buyurun. Hansı hərəkat idi bu? Məzdəkilər. Məzdəkilər? Bəs. Qəbul edəyim cavabınızı? Ha? Etdim. Qırmızı bayraq qaldırmış hərəkat. Qızılbaşlar. Xeyr. Qızılbaşlar da deyildi. Bu, xürrəmilərdir. Xürrəmilər. Təəssüf. Qırmızı bayraq. Xürrəmilər. Çox təəssüf, Məhəmməd. Həqiqətən də asan suallar düşürdü sizə, amma yadınıza sala bilmirdiniz. Eyb yox, bu yarışmadır, oyundur. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Bu muzey hazırda tarixi abidə olan və 1913-cü ildə inşa edilmiş Mir Əhməd xanın evində yerləşir. Muzeydə Lənkəranın qədim tarixini, mədəniyyətini, milli mənəvi dəyərlərini və bu gününü əks etdirən eksponatlar nümayiş etdirilir. Haqqında danışdığımız bu muzey hansıdır? Vaxt getdi. Ramal Ağazadə. Ramal, buyurun. Mənim fikrimcə bu xan evidir. Necə? Xan sarayı, xan evi. Xan evi. Qəbul edədim cavabınızı. Bu, Lənkəran Tarix Diyarşünaslıq Muzeyi Xan evi də deyilir. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ramal Ağazadədir. Buyurun. Ramal, xoş gördük. Xoş. Uğurlar arzulayırıq sizə və buyurun özünüz haqqında məlumat. Mən Ağazadə Ramal, 2002-ci ildə Lənkəran şəhərində anadan olmuşam.
Hal-hazırda Lənkəran şəhər Həzasın Avadına 3 saylı tam orta məktəbin 10-cu sinfində oxuyuram. Maraqlarım futbola baxmaq, ən çox isə kitab oxumaqdır. Bədii kitab. Bədii ədəbiyyat. Hansı janrlar, müəlliflər? Ən çox dedektiv janr, yəni Agatha Christie, Elxan Yalatlı. Poirot. Hercule Poirot. Ramaz, sizə bir də uğurlar arzulayırıq. Və siz 10-cu sinif şagirdisiniz. Siz hazırlaşırsınız neçənci qrupa? İkinci qrup. İkinci qrup üzrə hazırlaşırsınız. Uğurlar. Gəlin keçə mövzu seçiminə. 5 mövzumuz var. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Ramal dil və ədəbiyyatı seçdi və biz Ramalla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Kəndlərimizdəkilərdən sözündə neçə leksik şəkilçi var? Vaxt getdi. Kəndlərimizdəkilərdən sözündə neçə leksik şəkilçi var? Ramal, vaxt bitdi və neçə leksik şəkilçi var kəndlərimizdə? Şəkilçi çoxdur burada, amma leksik şəkilçi neçə dənədir? Bir. Bir. Hansı? Dəki. Dəki. Tamamilə doğrudur. Sual belədir. Mirzə Şəfi Vazeh. Nəğmələr. Bakı, Şər, Qərb, 2004. 96-cı səhifə. Bu kitabda Mirzə Şəfinin ana dilindəki şeirləri verilmişdi. Bu nümunə əməli yazının hansı növünə aiddir? Vaxt getdi. Mirzə Şəfi Vazeh, nöqtə. Nəğmələr, nöqtə. Bakı, vergül. Şərq, qərb, vergül 2004, vergül 96 səhifə. Səhifə, nöqtə. Bu kitabda Mirzə Şəfinin ana dilindəki şeirləri verilmişdi. Bu nümunə əməli yazının hansı növünə aiddir? Kömək götürə bilərəm. Kömək? Götürə bilərsiniz. Mənim fikrimcə bu annotasiya. Neymətin fikrincə bu annotasiyadır. Qəbul edirəm. Qəbul edirsiniz. Nə yaxşı ki, Neymət bugün zalda var. Bu, annotasiyadır, düzdür. Kitabın annotasiyası, yəni yazılır da, o kitabı oxuyursunuzsa, kitabları oxuyursunuzsa, qısa məlumat almaq üçün, yəni kitabdan, kitab haqqında deyirlər, annotasiyasını oxun. Növbəti sual. Üç bacı, Salih və Vali nağılların mənaca hansı növünə aiddir? Nağılların mənaca hansı növünə aiddir? Vaxt getdi. Üç bacı, Salih və Vali nağılların mənaca hansı növünə aiddir? Asan sual. Məlumatım yoxdan da təqribə bilirəm cavabları. Belə deyək də, Ramal, sualın ən əsas ipucusu, yəni sualın içində var. Üç bacı, Salih və Vali nağılların mənaca hansı növünə aiddir? Buyurun, versiyanız var. Bir köməyiniz var. Götürək. Götürək. Kim? Bilirsiniz. Orxan Nuriyev. Mənim fikrim cavab məişət nağıllarıdır. Məişət nağılları. Məişət nağılları söylənildi. Buyurun. Qəbul edirəm. Qəbul edirsiniz. Aha. Başqa versiyam yoxdur. Mən belə başa düşdüm ki, sizin ümumiyyətlə bu nağılların, bu mövzudan xəbəriniz yoxdur. Və bilikləriniz çox zəifdir bu mövzu ilə bağlı. Qəbul elədiniz. Eləyək mən. Mən də sizin cavabınızı qəbul edeyim. Qəbul edin. Qəbul etdim. Ramal, siz ədəbiyyatı yaxşı oxusaydınız, bilərdiniz ki, bu tarixi şəxsiyyətlərlə bağlı nağıllardır. İkinci qrup. Çox təəssüf.
tarixi şəxsiyyətlər də bağlı nağıllar. Təəssüf. Tamam, uğurlar sizə. Sağ Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim durumuza. Çox maraqlı sualdır. Sual belədir. Lənkəran şəhəri şərqdən hansı coğrafi obyektlə əhatə olunub? Vaxt getdi. Sadiq Qurbanov. Sadiq, buyurun. Xəzər dənizi. Xəzər dənizi, təbii ki, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Sadiq Qurbanovdur. Buyurun. Xoş gördük. Uğurlar sizə. Necəsiz? Sağ olun, yaxşıyam. Yaxşı olun. Uğurlar arzulayırıq və buyurun özünüz haqqında məlumat. Mən Qurbanov Sadiq, Lənkəran şəhər İstək Liseyinin 11-ci sinif şagirdiyəm. 3-cü ixtisas qrupu üzrə hazırlaşıram. Boş vaxtlarımda əsasən kiçik sujetli ssenarilər və şeirlər yazıram. Elə. Çox maraqlı. Siz 3-cü qrup hazırlaşırsınız. Bəli. Hansı ixtisası? Polis Akademiyası. Polis Akademiyasını. Yazdığınız bəs o kiçik sujetli ssenarilər. Harasa yəni istifadə vermisiniz? Onların əsasında film mi çəkilir, qısa metrajlı mı film çəkilir, yoxsa özünüz üçün yazırsınız? Hələ ki hansı adət orqana təqdim eləməmişəm, amma ki özüm qısa metrajlı videolar çəkirəm. Özünüz də çəkirsiniz? Bəli. Yazdığınız ssenarilər əsasında. Çox maraqlı bir hobbiniz var. Təşəkkürlər. Kaş ki, gətirəkdiniz onlardan birini, biz də onu baxardıq birlikdə. Sadiq, oyun turumuzun şərtləri yadınızdadır. Bəli, bəli. Elə isə gəlin keçək mövzu seçiminə, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat, olsun. Sadiq dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Hörmətli tamaşaçılar, növbəti mərhələyə keçməzdən əvvəl bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Milli Birlik Yarışmamızın onlayn versiyası mövcuddur. 5 il bundan əvvəl, 2013-cü ildə yaranıb və bu il biz onu yenidən təzələmişik. Artıq o yeni sual bazası ilə sizin ixtiyarınızdadır və hal-hazırda ekranda gördüyünüz ünvana daxil olub oyunu yükləyirsiniz öz smartfonlarınıza, planşetlərinizə, oyunumuza onlayn şəklində qatılırsınız və boş vaxtınızda həmin biliklərdən yararlana bilərsiniz. Çünki bilik insan üçün ən böyük hədiyyədir. Sual belədir. O, bu işdə yalnız özünü günahkar hesab edir. Cümləsində ədatın hansı məna növü işlənmişdi? Vaxt getsin. Getsin. Vaxt getdi. Məhsullaşdırıcı ədat. Bəs soruşdan vaxt getsin. Saxlayaq vaxtı. Saxlayaq. Buyurun. Məhdudlaşdırıcı ədat. Məhdudlaşdırıcı ədat deyirsiniz. Hansıdır o? Yalnız. Tamamilə doğrudur. Bəs soruşdan vaxt getsin dediniz ki. İlk dəfə olduğu üçün ola bilər. Aydındır. Yəni siz vaxt gelmədən dərhal cavab verə bilərsiniz. Bəli. Növbəti sual. Dialektdə işlənən Peyğəmbəri sözünün ədəbi dildə qarşılığı hansı sözdür? Bu ifadənin qarğındı məkə sözləri də olur dialektdə. Amma bizdə belə qarğıdalı. Azərbaycan qarğıdalı. Bəli. Düzdür. Və üçüncü sual. Mirzə Ələkbər Sabirə gənc yaşlarında Nizami Gəncəvinin xəmsəsini bağışlayan kim olmuşdu? Vaxt getdi. Mirzə Ələkbər Sabirə gənc yaşlarında Nizami Gəncəvinin xəmsəsini bağışlayan şəxs kim olmuşdu? Təbii ki, o da bizim ədəbimizdir. Hətta elə bir fakt da var ki, Mirzə Ələkbər Sabirə kitabları satmaq məcburiyyətində qalıb, aclıqdan xilas olmaq üçün. Amma bu kitabı Yəni, bu kitabı əldə edib və deyib ki, acından ölsəm də onu heç vaxt satan deyiləm.
Seyid Azim Şirvani. Qəbul edim cavabınızı? Bəli. Qəbul etdim. Bəli, bu Seyid Azim Şirvanidir, düzdür. Belə, dil və ədəbiyyatda olan 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Sadiq tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Şərqin, eləcə də Azərbaycanın ilk diplomat qadını kim olmuşdu? Uzun Həsənin anası Sara Xatun. Sara Xatun. Düzdür. Növbəti sual. Azərbaycanda Cəlalilərin hakimiyyətinə hansı dövlət son qoymuşdu? Vaxt geçsin. Cəlalilərin hakimiyyətinə hansı dövlət son qoymuşdur? Vaxt getdi. Cəlalilər dövləti var idi və Cəlalilər də süqut etdi və bu dövlət son qoymuşdur. Köməkdən istifadə edə bilərəm. Köməkdən istifadə edə bilərsiniz. Köməyiniz var. Bəli. Özünüz seçin. Kim kömək eləsin sizə? Neçə nəfər? Bax, xanım bilir. Buyurun, xanım. Qubadlı rayon Kərəm Mirzəyev adına Xanlıq kənd 1 saylı orta məktəbin 11-ci sinif şagirdi Süleymanlı Təravət. Mən fikrimcə bu qara qoyunlardır. Qara qoyunlardır, dedilər. Bəli. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Təbii ki, Cəlalilərin hakimiyyətinə qara qoyunlar son qoymuşdur. Düzdür. Çox sağ olun. Qara qoyunlu. Sadiq və üçüncü sual. 18-ci əsrin ikinci yarısında Çiləbörd hakimlərinin daşıdıqları titul necə adlanırdı? Sual aydın oldu. Vaxt getdi. Çiləbörd hakimləri hansı titulu daşıyırdılar? Çiləbördün statusuna uyğun olaraq. Vaxt bitdi, Sadiq. 18-ci əsrin ikinci yarısında Çiləbörd hakimlərinin daşıdıqları titul necə adlanırdı? Köməyiniz də var. Köməkdən istifadə edin. İstifadə eləmək istəyirsiniz, istifadə eləyək. Bilən varsa, bilən var. Kim? Fərq etməz, xanım. Xanım? Qubadlı rayon Kərəm Mirzəyev adına Xanlıq kənd 1 saylı tam orta məktəbin 11-ci sinif şagirdi Qarayev Almaz. Məncə bu Məlik. Almaz xanım deyir ki, bu Məlikdir. Məlikliydi, bəli. Qərarınız? Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul elədik. Çiləbörd məlikli idi. Ona görə də hakimlər məlik titulunu daşıyırdılar. Məlik, düzdür. Tarix bitdi, köməkləriniz də bitdi. Mövzu seçimində diqqətli olun. Ümumi. Ümumi. Olsun. Sadiq ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzuda, bilirsiniz də, cürbəcür maraqlı suallar olur. Və sual belədir. Ölçülərinə görə qoltuq, cürə, tavar kimi növlərə ayrılan musiqi aləti hansıdır? Vaxt getdi. Təbii ki, söhbət Azərbaycan milli musiqi alətində ki, eyni aləti ölçülərinə görə növləri var. İri, orta olur, laf balaca olur. Cürək, laf ağara. Mənim fikrimizə bu nağaradır. Nağara. Bəli. Cavabınızın üstündə dayanırsınız. Bəli. Qəbul edəyim, köməyiniz yoxdur, ona görə təklif edə bilərəm. Qəbul edəyim. Elədim. Sadiq,
Çox təəssüf ki, mən istəyərdim sizlə sona qədər, 9-cu suala qədər oynayayım. Amma milli musiqi alətlərimizi tanımaq lazımdır. Qoltuq, cürə, tavar kimi növlərə ayrılan musiqi aləti sazdır. Saz. Çox təəssüf. Çox təəssüf. Nağara deyil, sazdır. Sadiq, uğurlar sizə. Çox sağ olun. Buyurun. Təşəkkürlər. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir iştirakçımız, bir intellektualımız var və mən böyük məmnuniyyətlə finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Dilqəm Axundzadə, buyurun. Dilqəm, finaldasınız. Və finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirik. Uğurlar arzulayırıq final turumuzda. Final turumuzun qaydaları belə olacaq. Mən final sualını səsləndirəcəm sizə. 20 saniyə vaxt verəcəm düşünməyə və sonra sizdən cavab istəyəcəm. Və belə sadə, elementar şərtlərimiz var. Final turu və final sualı olduğu üçün biz iştirakçılardan və qonaqlarımızdan da xahiş edirik ki, yerdən heç kim heç nə deməsin, kömək eləməsin. Dilqəm, incəsənət xadimlərimizlə aranız necədir? Elə də yaxşıdır. Elə də yaxşıdır. Amma indi şəkildə görəcəyiniz incəsənət xadimi sizin yerlinizdir. Şəkilə baxaq. Şəkildə gördüyünüz bu xanım 1912-ci ildə Lənkəranda anadan olmuşdu. 17 yaşındaykən Bakıya gəlmiş və 1933-cü ildən səhnə fəaliyyətinə başlamışdı. Əvvəllər opera teatrında, sonralar isə musiqili komediya teatrında fəaliyyət göstərmişdi. Arşın mal alan, bəxtiyar, görüş, olmasın bu olsun və digər filmlərimizdə unudulmaz obrazları canlandıran bu sevimli aktrisamız kimdir? Vaxt getdi. Bəxtiyar filmində Ağabalanın xalasını oynayır. Və ümumiyyətlə, çox məşhur aktrisamızdır. Vaxt bitdi, Dilqəm, və sizin cavabınız. Bu aktrisamız kimdir? Dəqiq versiyam yoxdur. Mərziyə Davudova bəlkə. Dəqiq versiyanız yoxdur. Deməli, tanımırsınız. Belə qəbul edim cavabınızı. Bəsəm yoxdur. Bilsəniz yoxdur. Bu, Münəvvər Kələntərlidir. Bəli, Münəvvər Kələntərlidir. Tanıyın ki, bu sizin yeriniz olan böyük aktrisamız Münəvvər Kələntərlidir. Və biz növbəti final sualına keçirik. Sual belədir. Azərbaycan milli memarlığının möhtəşəm abidəsi. Şərq memarlığı incilərindən hesab olunan bu abidə 1186-cı ildə Naxçıvan şəhərinin qərb hissəsində inşa edilmişdir. Şərq memarlığı və incəsənəti üzrə məşhur mütəxəssis Alpatov bu tikili haqqında demişdi. O, şərqin ən gözəl klassik əsərləri Firdovsinin Şahnamə və Nizaminin Leyli və Məcnun əsərləri kimi əbədidir. Alpatovun fikrincə, o dövrün Orta Avropa memarlığında da belə gözəl abidəyə rast gəlmək olmur. Abidə əzəmətli memarlıq zənginliyi ilə yanaşı, Azərbaycanın qədim tarixini, möhtəşəm dövlətçiliyini, yüksək səviyyəli mədəniyyətini böyük memarlıq məktəbinə malik olduğunu göstərir. Xalq arasında Atabəy Günbəzi adı ilə tanınan bu möhtəşəm abidəmiz hansıdır? Bax, gedməsin. Buyurun. Məmnə Xatın Türbəsi məncə. Məmnə Xatın Türbəsi bilirsiniz.
size dedim ki bu da şekilli sualdı. Ve şekilli sonunda verecek. İndi Dilgem, çok təəssüf elədim ki siz Münevver Kələntəlini tanımırsınız, tanımadınız. Bu deməkdir ki siz bizim mədəniyyət və incəsənətimizi o qədər də bilmirsiniz, bəlkə də maraqlanmırsınız, ola bilər. Amma söz verin ki, gələcəkdə bizim mədəniyyətimizi, incəsənətimizi, mədəniyyət xadimlərimizi yaxından öyrənəcəksiniz, tanıyacaqsınız. Söz verirsiniz. İndi isə gəlin şəkildə baxaq. Amma tarixi yaxşı bilirsiniz. Bu, Möminə xatın türbəsidir. Bəli, düzdür. Dilgən, beləliklə siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Dilgən, təbrik edirəm sizi. Qələbəniz münasibəti ilə və sizin hədiyələriniz. Mən Azərbaycanlıyam, Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin gözəl hədiyəsi notebookdur. O da sizindir. Onu da qeyd edeyim ki, siz ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda doğma Lənkəran diyarını, rayonunu, şəhərini təmsil edəcəksiniz və onluğun oyununda görüşəcək. Gələcək yarışmalarda da sizə uğurlar arzulayıram və sizin ürək sözləriniz, buyurun. Mən ilk növbədə mən Azərbaycanlıyam intellektual yarışını təşkil etən, əmək kəsən hər kəsə öz minnətdarlığımı bildirirəm. Öz valideynlərimə, müəllimlərimə və bir yarışda iştirakımə təşkilatı dəstəyə görə Lənkəran Şəhər Gənclər İdarəsində də öz təşəkkürlərimi bildirirəm. Biz də sizə təşəkkür edirik və uğurlar arzulayırıq. Görüşərik. Çox sağ olun. Sağ olun. Bugünkü birlik döyüşümüz də belə sona çatdı, istəkli, hörmətli televiziya tamaşaçılarımız. Bugün yeni gənclərlə tanış olduq. Onların biliklərini az da olsa sınaqdan keçirdik. Lənkəran intellektuallarını Respublika çempionatındakı bugünkü mübarizəsi öz nəticəsini göstərdi. Bugünkü oyunun qalibi növbəti mərhələyə keçdi. Biz ona uğurlar arzulayırıq. Hamımızın məqsədi birdir. Azərbaycanı tanıyaq və tanıdaq. Başqa cür ola da bilməz. Çünki biz Azərbaycanlıyıq. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!